Azərbaycanın rayonlarında avqustun 2-si 4-ündə əsasən dağlıq və dağətəyi rayonlarda fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, ayrı-ayrı yerlərdə Qarabağ və Şərqi Zəngəzur, Qazax Gəncə, Balakən, Şəki, Quba Qusar, leysan xarakterli intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Çaylarda sulluğun artacağı, Böyük və Kiçik Qafqazın bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.